müasir bəzi qərb psixoloqları deyir ki, xoşbəxtlik individualdır. Elə buna görə də nə axtarırlar? Müxtəlif metodlar axtarırlar. Dilə hərə bir cür xoşbəxt ola bilər. Bunun kökünə varanda bura yetişdik ki, xilqətin hədəfi yoxdur. Çünki hərə bir cür xoşbəxt olur. Xilqətin hədəfi yoxdursa, bir xoşbəxtliyin konsepsiyasını təqdim edəm İballa. Müasir bəzi qərb psixoloqları xoşbəxtliyin fərdi, individual olduğunu söyləyir. Ona görə də onlar insanı xoşbəxt edəcək bəzi metodlar axtarır. Mövzunu bu əsasda araşdırırlar, təhlil edirlər. Yəni, hərə bir cür xoşbəxt ola bilər. Tək-tək xoşbəxtliklər fərqlidir. Hərə bir cür saadətə qovuşur. Onların baxışı budur. Amma bu mövzunu biraz dərinləşdirsək, yəni hərə bir cür xoşbəxt ola bilər. Bu mövzunu dərinləşdirsək, mövzunun alt qatlarına varsaq, diqqətlə baxsaq, mövzunun kökündə dayanan bir məfhum görərik. O da budur ki, xilqətin hədəfi yoxdur. Xilqətin, yaradılışın bir hədəfi yoxdur. Hədəfi yoxdur deyənə hərə bir cür hədəf təyin edir və orada özünü xoşbəxt hiss eləmək istəyir. Bir də dərinləşəndə mövzu gəlirik alt qatda bu zehniyyəti görürük. Xilqətin hədəfi yoxdur. Allah yaradıb, məxluqatı başlı-başına buraxıb, deyib, gedin hər əvəz necə xoşbəxt olursunuz olun. Xilqətin hədəfi yoxdursa, xoşbəxtliyin də bir konsepsiyası yoxdur. İlahi xoşbəxtlik konsepsiyası yoxdur. Nəticə budur. Hərə öz başına çarə qılmalıdır. Hərə bir cür xoşbəxt olmalıdır. Bu, müasir bəzi psixoloqların yanaşmasıdır. Məsələyə, xoşbəxtliyə individual yanaşır. Hərə bir cür. Amma İslam dini bu mövzuya belə yanaşmır. Fərqli baxır, daha dərin baxır. İslam dini deyir, ilahi hikmət bunu tələb edir ki, xilqətin hədəfi olmalıdır. Yaradılışın hədəfi olmalıdır. Və bu zəruridir, mütləq olmalıdır. Allah həkimdir, hikmətlidir. Hikmətli varlıq boş bir aləm yaratmaz. Xələqnakum əbəsa. Biz sizə əbəs yaratdıq, boş yaratdıq, yox belə deyin. İslam dünya görüşündə xilqətin, yaradılış aləminin hədəfi var və həmən hədəflə səadət anlayışı öz mənasını tapır. İnsan o hədəfə yetişdikdə səid olur, xoşbəxt olur və səadətə qovuşur. Bir sözlə, ümumbəşəri bir hədəf var. Və o hədəf müştərək nöqtədir. Bəli, insanlar müxtəlifdir, rəngarəngli mövcuddur. Və ali bir hədəf var amma bu müxtəlifliyin içərisində, kəsrətin içərisində, bu çoxluğun içərisində bir dənə ali bir hədəf var. Xilqətin bir dənə hədəfi var. Bu, yalnız bu hədəf insanlara aiddir, bütün məxluqata aiddir. O, bütün məxluqatın içində daş da var, yer də var, ağac da var. Hamısının bir ali bir hədəfi var. Düzdür, insan qədəri deyirlər. Söhbət ondan getmir. Müştərək bir hədəf var. O, ali bir hədəfdir. Amma ona çatacaq, yetişəcək kiçik hədəflər var. Məsələn, biri alimdir, biri müəllimdir, biri həkimdir. Biri şairdir, hərə müxtəlif, biri tacirdir. Bunlar ali hədəflər deyil, bunlar kiçik hədəflərdir. İnsan bu kiçik hədəflərə qovuşanda xoşbəxt olmur. Bu kiçik hədəfləri ali hədəfə vəsiləyəndə xoşbəxt olur. Ona görə həkim ola bilərsən, alim ola bilərsən, ziyalı ola bilərsən, şair ola bilərsən, usta ola bilərsən, tacir ola bilərsən. Bunlar sənin xoşbəxtliyin deyil. Bunlar xoşbəxtliyə gedən yol ola bilər. Sənin xoşbəxtliyin və səadətin ali hədəfdədir. Nə üçün yaranmısan?
Ona qovuşanda səid olacaqsan, xoşbaxt olacaqsan. Qovuşmayanda fəminhum ayə deyir, şəqiyyum və səid, bəziləri şəqi olar, bəziləri səid olar. Ali hədəf nədir bəs? Ali hədəf bəndəçilik, Allahla ünsiyyət, liqaullah, dini termin olaraq. Mənəvi görüş, bəndəçilik, ibadət, ubudiyyət. Bax, bunlar gedir nə olur? Bu olur, bu izah elədim də bir cümləni. Bu olur insanın ali hədəfi. Və hərə də bir cür bir işin qulpundan tutur. Hərənin öz sahəsi. Bunların hamısının vəsiləməlidir hara? Allahla görüşə, Allahla ünsiyyətə, bəndəçiliyə, ubudiyyətə. Bu kəsrət sonda vəhdətə qayıtmalıdır, fəlsəfi desək. Bu çoxluq bir vəhdətə qayıdır. Əllamənin bir fikri var, Əl-Mizan təfsirində deyir, hər bir şeyin, hər bir məxluqun səadəti öz fitri hədəfinə yetişməkdədir. Hər bir məxluq öz bir fitri bir hədəfi var. O fitri hədəfə gedir yetişəndə insandan söhbət gedir hələ ki. Gedib yetişdi, onda olur xoşbəxt və səyid. Nəticə nə alırıq? Deməli, insanın, xilqətin hədəfi var. Və həmən hədəfə meyilli bir fitrətimiz var. Allah bizi elə yaradıb ki, həmən hədəfə getməkdə bizə kömək edir bizim yaradılışımız.